Atış. Ayırken. Elini. Dirsek nahiyesine. Tutan kimi sifətinə təsir edirəm və buradan bak sağ zərbə. Bak, görür, bir, iki. Üzünə təsir edərkən buradan bu zərbə. Bir, iki, üç. Bak da eyni zaman, baxın. Ondan sonra zərbə. Bir, iki, üç, dörd. Zamanı burada. Bu da. Baxın. Biz bilirik de, vinçin hərəkətləri buradan sağ hərəkətidir. Çəkilirəm. Hərəkət edirəm. Bir de saxlayıram. Biraz. Bir. Bədən rotasiya edir. Bədən rotasiya edir. Və eyni zaman bir de. Bir, bir, iki, üç, dörd. Və bu üzrə. Burada, buradan. Nədən sonra? Bir, iki, üç. Tutmaq istəyir. Yoxdur. Hücum edirəm. Və buradan əksin, buradan bak girmək istədiyim yerdə bu burada dola da ola bilər gedir gedir, burada hastalıklı dil hərəkəti ola bilər gedir, bak burada bu, buradan buradan hastalıklı hərəkətlər dil hərəkətləri yıxmaq əndəri və bu formada artıq burada dolda mən ağır verici fərq. Bu hərəkət eyni zaman zərbə üzərinə bir üstünə gelir. Və ondan sonra dirsək. Bu dirsək gelir, bura zərbə tutmuşum. Buradan dirsək. Ondan sonra boyun nahiyəsindən tuturam. Və diz zərbələrini xəyal nahiyəsində zərbə edirəm. Eyni çiğindən tutup zərbə. O bir əl xəyasına zərbə edirir. Və ondan sonra çiğindən tuturum, özümdən sıxıramışkən bu ayaq, ondan sonra döyüksə çiğin zərbəni vurur və vurduğum yerdə bu döyüksüz həm çiğin zərbəsi vurur həm bu qol çiğir. Ondan sonra artıq mən deyil ya xayasına, ya buradan azad olundan sonra bir, yenə də tutur mən gətlə bir baxın bu pak da içərdən bura pak, burada zərbə saslı bir yerdir. Bundan sonra buradan bu hərəkət diz vururam, ondan sonra hop, bir, bir, iki, üç, buradan dirsək ola bilərəm. Üstədən buradan vura bilərəm, buradan da edə bilərəm, buradan, yəni müxtəlif eyni zaman buradan vururam, bir, aydın, ya da buradan, ya da dirsək, baxın, buradan ziyyətində, o, dirsək gedir buradan, rəs, buradan, rəs, yəni buradan, ikinci hərəkət. Aydın da buradan, hop, bu artıq çox sarsıdıcı bir hərəkətdir, çox, baxın, buradan, bunu indirəndən sonra asanlıqla, yes, buradan, bu lazımsa, kolu ağrı verici, fəndirəmək, keçir.